Bəzi şagirdler her birini tamamıyla bildiğiniz gibi 17 aprel tarihinde 9'un ses şagirdleri buraxılış imtihanı verdiler ve riyaziyyat, Azərbaycan ve İngiliz dili ve Rus dili fənlərindən olacak sualları, yani imtihanda düşen sualları burada kanalda yerleştireceğim. Burada göründüğü kimi Birlik Komandası bir deyilən Telegram kanalında sual yerleştirdim de, mən de oradan tam şekilde elde etmişim ve sualları sizinle izah edeceğim. Baxaq birinci sualımıza. Tam səthinin sahəsi 24 kvadrat santimetre olan kubun həcminin tapın deyil. Tam səthinin sahəsi, biz bilirik ki, kubun 6 üzü var və onun tam səthinin sahəsi S bərabərdir 6A kvadratı kimi tapılır. Və sahə 24-dürsə, mən burada sahənin yerinə yazıram 24. Onda A kvadratı bərabər olur 24 bölü 6, yəni 4. Və A da bərabər olur müsbət 2. Təbii ki, tərəf dediyinə görə müsbət 2 götürürük. Kubun tərəfi olur 2. Və kubun həcmini tapmaq üçün V bərabərdir. A kubu düsturunu biz bilirik. O da bərabərdir. 2-nin kubu. 2-nin kubu nə deməkdir? 2 vuraq 2, 4 vuraq 2, 8. Həcm nə olacaq? 8 santimetr kub. Baxaq ikinci sualımıza. Deməli, ikinci sualımız nədir? Bir diagonalı o birindən iki dəfə böyük olan zombun sahəsi 64 kvadrat santimetrdir. Burada bizdən rombun kiçik diagonalını tapmağa tələb edir. Baxaq, mən yazıram. Rombun, bu bizim rombumuz olsun. Bu tərəfdən şəkli çəkim. Romb. Bu rombun diagonallarıdır. Rombun diagonalları ilə olan sahə düsturunu bilirik. S bərabərdir. 2-də 1, D1, D2. Təbii ki, buralarda, aralarda da vurma məmələri var. Biri digərindən 2 dəfə böyük deyirsə, onda biri x olacaq, digəri 2x olacaq. Biri digərindən 2 dəfə kiçik deyirsə, yenə eyni qayda ilə biri x, digərini 2x olaraq qeyd edirik. İndi baxaq. Qeyd etdikdən sonra yerinə qoyub hesab edirik. Sahəsi də 64-dür. Yazıram. 2 də 1. Burulsun x, burulsun digər diagonal bərabərdir 64. Bu 2 ilə bu 2 ilə bərabərdən ixtisar apararam. X, x-a vuraram eləyər. X kvadratı bərabərdir 64. X də bərabərdir kökdə 64. O da bərabərdir 8. Diagonal, kiçik diagonal nə qədər oldu? 8. Cavab oldu 8. Əgər bizdən böyük diagonalı soruşsaydı, onda böyük diagonalımız da olacaqdı. İki sualda da burada cavab 8 olur. Böyük diagonalı tapmaq üçün də 2-ni 8-ə vuracaqdıq. Elə edər də 16. Sonra belə bir sistem tənliyimiz verilir. Baxaq sistem tənliyə. Burada da cavab 8 deyib. Sistem tənliyə baxaq. Tənliyə sistemindən y kvadratını tapın bizə deyil. Mən birinci bunun hər tərəfini kvadrat edərəm. Edək. Kvadrat edək. Yazıram. X də gəlir y-ın kvadratı. X üstə gəlirsin y-ın kvadratı bərabərdir 3-ün kvadratı. Nöqtəsər vurma düsturunun birincisi. X kvadratı üstə gəlirsin 2x y üstə gəlirsin y kvadratı bərabərdir 3-ün kvadratı da 9. Və burada belə bir şərtim var. Bir dəqiqə. İndi sonra ikincini də bunun altından yerləşdirirəm, yəni köçürdürəm ki, bizim üçün daha rahat olsun. Yazıram. Deməli, aşağısından yazıram, köçürdürəm. X kvadratı üstə gəlinsin, 2xy üstə gəlinsin, 3y kvadratı bərabərdir 17. Bundan bunu çıxıram. X kvadratına x kvadratını çıxırsan 0, 2xy-dən 2xy çıxırsan 0 və 3y kvadratından da 3y kvadratından da y kvadratını çıxdıqda eləyir 2y kvadratı. Buradan yazıram 2y kvadratı bərabərdir. 17-dən 9 çıxıram eləyir 8. Y kvadratı bərabər olur 4-də və y da bərabər olur. Plus-minus 2-yə bərabər olur. Zaten bizdən bunu soruşmur elə y kvadratını soruşur. Cavab nə olur? Cavab 4 olur. Baxaq bu sualımıza. Bu sualımızı bu tərəfdən yuxarıdan yazacağım. İkinci açılışı qeyd edirəm. Deməli, A, B ilə B, A'nın açılışını yazıram. Bu bilir ki, təhlikdir, bu onluqdur. Burada da bu təhlikdir, burada da bu onluqdur. Yazıram.
10a üstə gəlinsin b, üstə gəlinsin 10b, üstə gəlinsin a bərabərdir. Yazıram 88, a çıxılsın b. Bunu hələ ki niyə yazmıram deyəcəm. Çünki burada 10a ilə 1a'nı toplayanda 11a, b ilə də 10b'ni toplayanda 11b. Yazıram 11, a üstə gəlinsin b. Yəni zaten hər ikisi 11a, 11b'dir. 88 vurulsun, a çıxılsın b. İndi her tarafı 11'e bölerim. Burada kalır 8. Sonra yazarım ki A üstte gelinsin B beraberdi. 8A çıxılsın 8B. İndi 8A'nı 8A ile 8B'ni toplayarım eləyir. 8B ile B'ni toplayarım eləyir 9B. Ve anda bu tarafa kesildi 8A'dan çıxaram eləyir 7A. Buradan uyğunlaşdırma ile görerek ki burada her bir şey olabilir. Yani ümumiyyətlə yadınızda qalsın ki, bu tipli suallarda B özünə 7-ni götürür, A da özünə 9-u götürür ki, bərabərlik olsun. Və elə görürük ki, iki rəqəmli ədəddir. Onda ədədimiz elə olacaq 97. Amma əgər olmasa, bunu birini 7K, digərini 9K kimi qeyd edirik. Olarsa da zaten ehtiyac yox. Sonra burada sadə bir sualımız var. Deməli, sualda belə bir şərt qoyur bizim üçün. Deyir ki, cəmi 48 olan 3 ədəddən, deməli bir 3 dənə ədədim var mənim. Belə qeyd edirəm. 3 dənə ədədim var, bunun cəmi 48-dir. Üstə gəlinsin, üstə gəlinsin, bərabərdir 48. Bu şəkildə yazıram. Birincisi, bu cəmin 12-də 7 hissəsi. Yazıram, 48 vurulsun 12-də 7. Nətər taparam? 12 ilə 48, ya da belə deyək də 48-i 12-yə bölüb 7-yə vuraram. Edər 28, deməli birinci ədədim oldu 28. Sonra 6'da 1 hissəsini taparam. 48 vurulsun 6'da 1 bərabərdir. 8 6'ya vuranda 8. Və deyir, üçüncü ədəd tapın. Üçüncü ədədim de x bərabərdir. 48 çıxılsın. 28'in de 8 edirəm. 36 x da bərabərdir. 12. Cavab nə oldu? 12. Baxaq növbəti sualımıza. Tərkibində 15% mis olan 600 kilogram filizden 72 kilogram mis alınmıştır. Neçə faiz mis hissəyə gedib? Deməli, 15% mis olan 600 kilogramlıq filizden 72 alınıb. Əslində, başqa rəqəm alınmalıymış. Bunda niyəsə nə qədər hissəyə gedib? 72 alınıb. Tapaq. Birinci 600-ün 15%-ını tapaq görək. Bunun tərkibində nə qədər mis var imiş? Yəni, nə qədər mis alınmalıymış? 0-a ixtisar gedər, olar 90. 90 alınmalıymış. Nə qədər alınıb? 72 alınıb. 90-dan çıxaram 72-ni. Qalar 18. Deməli, 18 kilogramı hissəyə gedir. Buna baxaq, sadə sualdır. Avtobus 2,8-də 3 saatda 190 km məsafə qət edir. Həmin sürətlə avtobus 5,8-də 1 saatda nə qədər məsafə qət edir? Əgər burada sürət dəyişmirsə, mən bunu elə tənasibindən yazaram. Yazıram. 2,8-də 3-ə mən 90 bu qədər vaxtda 90 km, 190 km gedirəmsə, 5,8-də 3, 5,8-də 1 saatda da x qədər gedirəm. Necə tapıram? Birinci belə bir şey edirəm. Bunu uyğunlaşdırıram. 2,8-də 3-ü yazıram 8-də. Elə bir dəfəlik burada yazaq. 2,8-də 3-ü 2,8-də 3-ü 2-ni 8-də vuraram. 16, üstünə 3 gələrəm. 19. Burada da 5-i 8-də vuraram 40, üstünə də 1 gələrəm 41. Bir dəfəlik yazaram elə 41 bura. Yazaram 41. Sonra 8-lər eyni tərəfdə olduğuna görə və eyni yerdə olduğuna görə, qısacası eyni yerdə durduğuna görə ixtisar edərəm. Sonra hesablayaram. Burada artıq o tərəfə hesablamaq asandır. 41 vurulsun 190 bölünsün 19. 19-dan 190 ixtisar gedər qalar 10, bu da 410. Deməli bu qədər vaxtda da bu 410 kilometr məsafə qət edər. Bu suala baxıram, bu sual asandır, bu tərəfdən qeyd edəcəm. Yazıram, 5x çıxılsın, 4y üstə gəlinsin. T bərabər 0. 6 mənfi. X-in yerinə yazmalıyam 6, y-in yerinə yazmalıyam mənfi 3. 5-i 6-ya vuram 30, mənfi 4-ü mənfi 3-ə vuram 12, üstə gəlinsin T bərabər 0. T bərabər 30 ilə 12-ni toplayaram 42, olar mənfi 42. İndi digər suala baxacağım. Bir dəqiqə videoya baxım. Ha, digər sualımız asandı. Digər suala baxıram. Deməli, digər sual elə müxtəsər vurma düsturudur. Bu düsturun açılışı nə idi? A çıxılsın B, A üstə gəlinsin B. Bərabərdir. A çıxılsın B 4-dür. A üstə gəlinsin B 6-dır. Bu da olacaq 24. Çox sadə sualdır. Hədsiz sadə sualdır.
Yəni növbəti imtahanda düşünürəm ki, bundan yəni bir deməli artıq baxırıq 10-cu sualımıza. 10-cu sualımız sadədir, səkkizinci sualda rasional ifadələrlə bağlıdır. Bu tərəfdə rasional ifadəni mən bir dəqiqə. Bu tərəfdə rasional ifadəni mən əgər ortaq məxrəc etsəm, o zaman burada ortaq məxrəc etsəm çox sadə rahatlıqla görə bilərəm. Yuxarını bu tərəfi yazaram. Birinci bu tərəfi yazım. Belə bir şey qeyd edirəm. Ortaq məxrəc edirəm. Yazıram 2x çıxılsın 1. X üstə gəlinsin 1. Rasional ifadələrdən 8-ci sözdən bilirik ki, bu bura vurular, bu da bura vurular. Və yazaram m x plus 1 üstə gəlinsin n 2x çıxılsın 1. Bərabərdir. Bu tərəf də belə olacaq. 2x kvadrat üstə gəlinsin x çıxılsın 1. Burada da mənfi 2x üstə gəlinsin 4. Burada biz görürük ki, bunu buna vuranda bu alınır. 2x kvadratı mənfi x ilə 2x çıxılır olur x. Mənfi 1-i də 1-ə vuranda mənfi. Buralar getdi. Sonra yazıram. Belə bir şey qeyd edəyəm indi. Asan olsun deyə yazıram. Burada mx ilə, yəni x-li ifadələri bir götürürəm. Yazıram mx üstə gəlinsin. n2x da buna vuranda eləyəcək 2nx üstə gəlinsin. M-i 1-ə vuranda edəcək m. N-i də mənfi 1-ə vuranda edəcək çıxılsın n. Mənfi 2x üstə gəlinsin 4. Burada x-ları vuruq çıxardıram. X-ları vuruq çıxardanda olur m üstə gəlir 2n. Və burada da sadəcə sərbəst sədlər də dursun bərabərdir. Mənfi 2x üstə gəlinsin 4. Hə, indi uyğunlaşdıra bilərəm. Necə uyğunlaşdıraram? Baxaq. Burada mənfi 2 buna uyğundur. N çıxılsın. N də 4-ə uyğundur. Burada sistem tənif formatında yazıram. Yazıram ki, N plus 2N bərabərdir mənfi 2 və M minus N də bərabərdir 4. Hə, artıq bunu yazdıqdan sonra neyin yerim? Tərəf-tərəfə çıxıram. Çünki M-lər müsbətdir. Çıxsam bir-birinə gedər. Gedər. Çıxdım. 2N çıxılsın, mənfi N toplanacaq olacaq 3N bərabərdir. Mənfi 2-dən mənfi 4 çıxanda, yəni mənfi 2-dən 4 çıxanda. Edəcək mənfi 6, N də bərabərdir mənfi 2. Biri bizdən nəyə soruşur? Hə, heç onu tapmağa ehtiyac olmadı. İnanırsınız, siz buranı yazmağa ehtiyac yoxdur. Elə N çıxılsın, N buradan görürük. Cavab 4 qutardı, bu qədər sadə. Yəni, növbəti imtihanda uzaqbaşı məsələn də N vurursa N-i soruşan. Yəni, biraz qəlif ola bilər bu cəhətdən. Sonrası funksiyalar xəttidir deyir. Biz xətti funksiyaları bilirik ki, kx plus b şəklində olan funksiyaları bunu nə vaxt kesmişik? Biz 7-nin sonunda kesmişik. Şəklində olan funksiyalara xətti funksiyaya deyirik. Ona görə bu olmayacaq, çünki x kvadratı var. Bu olmayacaq, çünki x kvadratı var. Və bu da olmayacaq ki, məxrəcdə x var. 7-nə qaldı 1-ci, 2-ci və 6-cı. Bunu sizə çaşdırmaq üçün verib. Mən bunu ayırsam, görərəm ki, həm k sürətdədir, həm də təkdir, x sürətdədir. 6x-ı 2-yə bölərəm, edər 3x, üstə gəlinsin. 5-i də 2-yə bölərəm, 2 tam onda 5 yenə. Gəldi, hansı şəkildə düşdü? Kx plus 5 şəklinə düşdü. Bura baxıram, çox sadə suallardan biridir. Bizdən A, O, D, hətta A, O, D-ni soruşur. Mən elə bildim, birinci bunu soruşur. Bunu soruşmur, A, O, D-ni. Bizdən bu bucağı soruşur. Düzdür. Bura 90-dır, bilirik. Üstünə də 50 gəlir, 140 dərəcə. Yəni, gələn dəfə uzaq başı bunu soruşa bilər sizdən. Aydındır. Yəni, bu qədər sadəni soruşmaq, keçər bu tərəf soruşur. Amma çox sadə sualdır. Yəni, düşünürəm ki, və 100% əminəm ki, növbəti imtihanda da belə 7-8 dənə necə deyərlər, su kimi suallar olacaq ki, siz bunu baxan kimi yazmalısınız. Məsələn, budur, sonra budur, yuxarıda da var idi elə bir sual. Bu da sadə sualdır. Neyini deyir, sadəcə x-in y-qı qiymətlərini yerinə qoyur. Sonra keçirəm. Video yekunlaşdı artıq. Baxırıq növbəti sualımıza. Bu sual sadəcə bu işarəni bilməyənlər üçün ola bilər ki, görəsən bu, görmüşəm çox var dərsdə, amma bilməyəm kəsməkdir yoxsa birləşməkdir. Amma yenə də həqiqətən də sadə sualdır. Burada bizə nəyi tələb edir? O nə deməkdir birləşmə? Və tərs o nə deməkdir? Kəsmə deməkdir. Bu da kəsmə deməkdir. İndi ilk öncə ümumi mövzunu izah eləmək üçün eyniləri qeyd edirəm. 2-lər, 3-lər, 4-lər, 5-lər, 6-lar, 4-lər, 5-lər, 6-lar. Deməli, 2, 3, 4, 5, 6 kəsməsidir, amma birləşmə dedikdə nə olacaq? 1, 2, 3, 4, 5, 6, 1, 2, 3, 4, 5, 6, bir də hətta 7.
Bu yadımıza qalsın. Bunu tam olaraq qeyd eləmək lazım. Bəs nə vaxt sayı qeyd edilir? Sayı qeyd etmək üçün biz də burada qarşıda n qeyd olunmalıdır. Əgər n yazılmırsa, deməli bizdən sayı tələb olunmur. Bunu hesablayaq 15-ci sual. Sadə sualdır. 15-dən qabaq 1-ci 16-nı deyim. 32-dən 42-yə qədər bərabərsinə də neçə natural ədəd var deyilsə, burada diqqət olmaq lazımdır. Əgər bir tərəf daxil deyil, bir tərəf daxildirsə, elə sadəcə 42-dən çıxırıq 13-ü, üzr istəyirəm, 32-ni almayacaq 10. Deməli, burada 10 dənə ədəd var. Yazıram növbəti sualı. Bərabərdir yazıb. Bərabərdir kök işarəsi qeyd edirəm. Bunu belə yazır bilmirəm. Kök işarəsi qeyd edirəm. Mötərizənin içinə atacağım. Bu A minus B'dir. Burayı isə bura A minus B'dir. Burayı isə A plus B'dir. Olacaq A kvadratı çıxılsın B kvadratı. Yəni, kökdə 4-cü dərəcənin A kvadratı 36 çıxılsın. 2 kökdə 5-in kvadratı 2-in kvadratı 4. Kökdə 5-in kvadratı 5 edəcək 20. Bərabərdir. Kökdə yenə 4-cü dərəcədən 36-dan 20 çıxırıq 16. O da bərabərdir. Kökdə 4-cü dərəcədən edəcək, özür istəyirəm, 16-2-4-4-dən gedəcək, cavab alınacaq 2. Baxaq növbəti sualımıza. Deməli, A ilə B ədədlərinin fərqinin 27 və M ədədin cəminin nə hasili nəyə bərabərdir? Bu 5-ci sual, sinif sualdır. Yəni, bunu yaza bilməyən şagird varsa, nə deyim, heç nə, can sağ ol. Yəni, bundan sonrakilər mütləq bu diqqətli olub yazmaq lazımdır. Hətta 5-ci sinifdə belə sual salıblar da, bunlar dəmiyinəsində. A ilə B ədədlərinin fərqi, A minus B ədədlərinin fərqinin, 27 və M ədədinin cəminə, 27 və M ədədinin cəminə hasil. Bu bitti də, çox asandı. Çox iman artıq sualıydı. Variyyatı da ola bilər, bilmirəm. Çox ədlisini sadələşdirən, çox sadə suallardan biri o. Bayaq dediyim artıq 7-8-də, yəni çox sadədir. X-də gəlir, Y hər ikisində var. X-də gəlirsin, Y. Növbəti vuruqda isə X-də gəlir, Y-qları götürəndə C çıxılsın, D qalacaq. C çıxılsın, D. Burada tənliyini həll edin deyir. Mən biraz bunu yaxınlaşdırım, üstündə yazmaq istəyirəm. Çünki sadə sualdır. 4 ilə 8-i ixtisar edirəm. Bunu da 4-ə, necə deyərlər? Yəni, hər tərəfi 4-ə vursa, 4 ilə 4-ə ixtisar edir, burada da qalır 2. Burada mötərizəni açaram, yazaram 3-2-x çıxılsın, 3 bərabərdir. Hər tərəf burada da 2-yə bölərəm, çünki çıxartdan aşağısında 2 var. Elə bölünürsə də bölüm. 10x-ı 2-yə bölərəm, 5x çıxılsın. 26-ını da 2-yə bölərəm, 13. Bunu bu tərəfə keçirəm, bunu da öz yoldaşın yanı. Yəni, bunu bu tərəfə keçirəndə olacaq 5x çıxılsın, 3x edir, 2x bərabərdir. 13-də mənfi də o tərəfə keçirəndə olacaq müsbət, 13-dən biz çıxanda edəcək 10x də bərabərdir nəyə? 5x. 20-ci sualımızı yazıram. Qoyuya tapın, yazacaq. 20-ci sual. Buradan yaza bilərəm. Buradan yazın, buradan yazın. Deyir ki, ifadəsi tamdır. Belə bir şey yazır. Misalı yəqin ki, götürdür. Buradakı n-ləri, əgər ayırsam, ixtisar edə bilərəm. Alınar. N plus 5 ixtisar etsəm. Üstə gəlinsin. Yəni, bunu ayırdıqdan sonra ixtisar etsəm. Bunu ayıranda n bu tərəfdə qalır, həm də 8-in yanında qalır. Olur 8 bölünsün. Bizə deyir ki, n-in yerində də tam ədəd olsun. Yəni, tam qoyum, tam alım. Çox sadə. 8-in bölənləri nədir? 1, 2, 4, 8. Düzdür, 4 dənə bu, natural. 4 dənə də bunun mənfisi. Ümumiyyəti edəcək 8 dənə tam. Cavab olacaq 8. Necə tam qiymətində tamdır? 8 tam qiymətində tam. Amma desək ki, necə tam qiymətində naturaldır, o zaman bu qiymətlərin hamısını qoy, cavabı natural almaq lazımdır. Bu da çox sadə suallardan biridir. Biz bilməliyik ki, düz bucaqlının qarşı tərəfləri bərabər və perpendikulyardır. Ondan əlavə olaraq, bunlar bərabər olduğu üçün diaqonallar bərabərdir və diaqonallar kəsir, kəsmə nöqtəsini yarıya bölünür. Onda bu üç bucaq, bax bu üç bucaq. Belə bir şey çəkin, təhlükəli, çox təhlükəli çəkin. Bu üç bucaq bərabər yanılıdır. Yəni, bura bərabərdir, bura. Bura bərabərdir. BOA 50 dərəcədir, bizdən də BA 10-u soruşur bu bucağın. Necə taparam? Oturacağı bir çift bucaqlar bərabərdir, bərabər yalnız bucaqdır. 180-dən çıxaram, 50 edər 130 və
Bölərəm 2-yə edər 65 dərəcə. Deməli, cavab 65 dərəcə. Baxıram. Bu sualı şəklin üstündə yazır. Deməli, burada deyir ki, bucaq B, bucaq A'nın ikinci nisbət. Deməli, bucaq B, əgər bax, bucaq B nədir? Qövsə sökənən bucaqdır və bu da bunun qarşısında gərdiyi, kəsdiyi, qarşısında duran qövs. Necə deyərlər də, buna uyğun olan qövsdür. Əgər bucaq B 2 qısısa, bucaq B 2 qısısa, onda N olacaq 4X. Yazıram N bərabərdir 4X. Çünki bunun qarşısındakı kimisidir. Sonra BMD 160 dərəcədə dursun bu da burada. Və bucaq A da nədir? 3X. Burada qayda necədir? Yazırıq 3X bərabərdir. 160 çıxılsın. N nədir? 4X. Bölünsün 2. 3x-ı vururam 2-yə edir 6x bərabərdir 160 çıxılsın 4x. Bununla bunu toplayıram 10x bərabərdir 160. X də bərabərdir 16-yə. Yəni x 16-dır bizdən emincini soruşur. Niyə deyik? 4-ə vuracaq. 16-nı da 4-ə vuranda 64 dərəcə. Baxıq növbəti sualımıza. İnşallah düşünürəm ki, bu gün yekunlaşdırım bunu. Baxda bunun var. Tərəfləri 1-2 nisbətində perimetri 10 cm olan bərabərin. Burada biraz əslində baxanda düşünürsən ki, qarşıqlı, yəni qarşıqlı qarşıq heç bir şey yoxdur. Tərəfləri 1-2 nisbətindədir, bərabər yanlıdır özdə, perimetr də 10-dur. Sözsüz də, yəni buralar yəqin ki, x-dır, burada 2x-dır. Çox güman. Çünki əgər yan oturacaq bir ki, bucaqdan bu düz xəttə qədər olan məsələ. Burada yan oturacağı biçib bucaqdan bu düz xətti qədər olan məsafə, yəni hündürlüyü soruşur da, burada da hündürlüyü soruşur. Biz nə edəməliyik? Tərəfi tapmalıyıq. Tərəfi tapdıqdan sonra da hündürlüyü tapmalıyıq. Belə bir şey çəkim. Görüm nə alınacağını. Hündürlük 90 dərəcə, burada 90 dərəcə. Birin iki nisbətindədir. 2 qıs, 1 qıs da ola bilər bu əslində. Tərəfləri 1-in 2 nisbətində deyəsə, 1-ci bərabər yanında sonra oturacaq olmalıdır. Yəqin ki, çox güzel. Ola bilər sualda nəsə əksikliyi var, tam olaraq qeyd eləməli də hansıdır. 1-in 2-yə də ola bilər, 2-nin 1-i də ola bilər. Biz indi hər ehtimal 2-nin 1-ə yazaq, niyə bilmirəm? Tam bölünsün deyə yəqin ki. 2-nin 1-ə yazsam, 2 qıs, 1 qıs edəcək 5 qıs, x bərabər olacaq 2-yə. Onda oturacaq bütöv olacaq 2. Yan tərəfdə olacaq 4, burada olacaq 4, onda bura 1 olur, çünki bizdən bu hündürlüyü tapmalıyıq. Olacaq 4-ün kvadratı 16 çıxılsın, 1 bərabərdir, 15, çünki 15, bilmirəm, bu sualda nəsə çatmazlıq var. Sonra digər suala baxıram. Deyir, bu da tənasibliyə uyğun həll olunur. Yazırıq x bölünsün 10 bərabərdir, 3 bölünsün 6, çarpaz vurduqda x-ın 5 olduğunu tapmaq. Növbəti sualda asandır deyəcəm. Necə asandır? Deyir, YA, DF-ə bərabərdir. Məntiqlə də burada bura bərabərdir. Yəni, məntiqlə deyəndə ki, buradan bir dənə buna paralel bir şey çəkdikdə, görür ki, bura uzunluq. Sahə 144 isə A kvadratına görə kökdə 144 edəcək 12. Burada 12-dir, burada 12-dir. Burada dedik paralel çəkdik, ona görə də perpendikulyardır. Çünki söhbət kvadratdan gedir. Yazırıq 225, 15-in kvadratı çıxılsın, 12-in kvadratı 144, tapırıq 81, onda bura olur 9. Bütün bu tərəf nə qədərdir? 12. Bu tərəfə də 2 dənə tapmaq üçün yazırıq 12 çıxılsın, 9 bərabərdir 3, onu da 2-yə bilir, edir 1,5. Bu tərəfin uzunluğu da ayı nə qədər imiş? 1,5 imiş. Bu qədər növbəti dərslərimizdə görüşərik. İmtihanda sizə uğurlar arzulayıram. Suallar həqiqətən çox sadədir. Düşünürəm ki, növbəti imtihanda da indi bu qədər olmasa da standart normal oxuyan bir şagird 9-10 dənə yaza bilər. Uğurlar hələlik.